Salam dostlar, Webtest dərsimizin ikinci bölümünə xoş gəlmisiniz. Bugünkü dərsimizdə binari, yəni ikilik kod və işləmə prinsipləri haqqında biz danışacağıq. Yəni kompüter necə işləyir deyək. Kompüterdə məsələn bizim məlumatı daxil edirik, orada proses gedir və bizə çıxış alırıq. Bu giriş və çıxış qurğuları vasitəsilə olur. Məsələn bizim giriş qurğularımız klaviatura, siçan, touchpad, joystick, mikrofon, yəni web kamera və s. bizim giriş qurğularımız var. Bunlar haqqında danışacağam ətraflı. Daha sonra bizim ortada emal prosesimiz vardır ki, hansı ki bizim qurğular, periferi qurğuları vasitəsilə məlumatı daxil edirik və bizim prosesor, RAM, ana plata kimi, yəni qurğular vasitəsilə bizim daxil etdiyimiz məlumat kompüterin başa düşəcəyi bir yəni binari ikilik koda çevrilir. Daha sonra orada emal prosesi bitdikdən sonra digər periferiya qurğuları vasitəsilə bizim başa düşəcəyimiz formaya qaytarılır. Hansı ki, çıxış qurğuları da bizdən monitor olsun, printer olsun, səs ucaldan olsun, proyektor olsun və s. Yəni, bunu lori də sizə izah edeyim ki, məsələn, bizim giriş qurğularımız deyək, məsələn, meyvə olsun, süd olsun, şəkər olsun. Daha sonra emal prosesimiz bizdə Blender vasitəsilə olur. Bunları emal prosesindən sonra çıxış qurğumuzda gördüyünüz kimi, məsələn, kokteyl olur. Yəni, lori dildə belə izah oluna bilər. Periferiya qurğuları ingilis dilində peripheral device, yəni kompüterin mərkəzi prosesoru, yəni hansı ki CPU ilə əlaqədə olan və kompüterin əsas funksiyalarını genişləndirən əlavə cihazlardır. Hansı ki, bu cihazlar bizə məlumatı daxil etməyə, məlumatı emal etməyə və yaxud da çıxarmağa, yəni çıxışa verməyə imkan verir. Periferi qurğuları 3 yerə ayrılır. Giriş qurğuları, çıxış qurğuları, bir də saxlama qurğuları. Giriş qurğuları, yəni input device, hansı ki bizim klaviaturamız olsun, siçan olsun, scanner olsun, daha sonra mikrofon olsun, joystick olsun və s. Bunlar haqqında ətraflı danışacağam. Məsələn, klaviatura hansı ki bizim kompüterə yazılı məlumat daxil etmək üçün istifadə olunur. Daha sonra siçan, yəni mouse istifadəçi ekran üzərindəki obyektləri hərəkət etdirməyə, seçim əmrləri icra etməyə imkan verir. Daha sonra scanner isə hansı ki bizim fiziki sənədlərimizi və yaxud şəkillərimizi kompüterdə rəqəmsal formata çevirmək üçün istifadə olunur. Hansı ki sənədi PDF formasında və yaxud da ki istənilən şəkil formatında yəni kompüterə daxil etmək üçün istifadə olunur. Daha sonra mikrofon giriş qurğularına aiddir, hansı ki bu da bizim səsimizi kompüterə daxil etmək üçün istifadə olunur. Daha sonra web kamera, hansı ki webcam bizim canlı video görüntümüzü kompüterə daxil etmək üçün istifadə olunur. Daha sonra touchpad gördüyünüz buradakı, yəni klaviaturanın altında olan bu hissədir, hansı ki belə deyək də mouse siçan rolunu oynayır. Bu da yenə siçanla eyni işləmə prinsipinə aid edilir. Daha sonra digital qələm, hansı ki, məsələn, onlayn dərs keçərkən və yaxud da rəsm çəkərkən falan, bunun üzərində biz qələmi hərəkət etdiririk, bir şeylər yazırıq. Həmin yazdığımız vizual olaraq kompüterin ekranında görünür. Bu da bizim giriş qurğularımıza aiddir. Daha sonra çıxış qurğularından bəhs edək. Çıxış qurğuları isə kompüterdə, yəni emal olunduqdan sonra çıxışa imkan verən qurğulardır. Hansı ki, monitor özü də bir çıxış qurğusudur. Yəni, bizə vizual olaraq kompüterdə nələrin olunduğunu göstərməyə imkan verir. Monitorlar da özləri fərqli ölçülərdə, fərqli texnologiyalarda ola bilir. Daha sonra printer özü də bir çıxış qurğusudur. Hansı ki, biz məsələn kompüterdə hər hansı bir sənədi emal edirik. Printə verəndə bu artıq fiziki olaraq bizim qarşımıza həmin sənədi verir. Yəni, bu da çıxış qurğusudur. Printerin özü də müxtəlif növləri vardır. Hansı inject, lazer, matrix, şırnaqlı, termal və s. Daha sonra qulaqlar, yəni speakerlar, bu da özü çıxış qurğusudur. Hansı ki, kompüterdə olan, məsələn, səs faylını falan bizim eşidəcəyimiz formata gətirir və eşidə biləcəyimiz vəziyyətə gətirir. Yəni, çıxış qurğusudur. Daha sonra qulaqların özü də bir çıxış qurğusudur. Proyektorların özü də, yəni vizual olaraq bizə nə baş verdiyini göstərən bir qurğudur. Daha sonra saxlama qurğuları, hansı ki, yəni demişdik 3 yerə ayrılır. Bunlardan biri saxlama qurğularıdır. Saxlama qurğuları da məlumatları müvəqqəti və ya daimi olaraq saxlamağa imkan verir.
Yəni saxlama qurğularına məsəl olaraq sərt disklər, yəni hard disk, bu gördüyünüz hard diskdir. Bunlar barəsində də ətraflı videolar olacaq, yəni gələn bölümlərdə. Bunlar da özü də məlumatları, yəni disklərdə, yəni qatı disklərdə maqnitdə saxlayır. Çox geniş tutuma malikdir. Hard disklər belə baxanda ucuzdur, amma SSD-lərdən, yəni bu SSD-dir, SSD-lərdən daha yavaş oxuma və yazma sürətinə malikdirlər. Sonra gələk SSD-yə. SSD özü də bir məlumat saxlama vasitəsidir. Hansı ki, bu hard disklərə nisbətən daha sürətli işləyir, daha az enerji sərf edir və mənfi cəhəti odur ki, bu hard diskdən yəni normal olaraq bahadır. Daha sonra xarici yaddaş qurğularını, yəni USB flash drive, flash kartlar deyək. Bu özü də daşınması asandır. Məlumatları sürətli şəkildə ötürə bilən kiçik yaddaş qurğusudur. Yəni bu USB port vasitəsilə kompüterə qoşulur və məlumat köçürmək istifadə olunur. Sonra optik sürücülər, yəni CD, DVD, Blu-ray drive'lar, yəni disklərdə optik diskləri oxumaq, yazmaq üçün istifadə olunur. Yəni disklər üzərində məlumat saxlamaq mümkündür. Sonra SD kartlar, bunlar da xüsusilə mobil cihazlarda və kamerada istifadə olunan kiçik yaddaş kartlarıdır. Yüksək tutuma malik olan kartlar da daha sürətli oxuma və yazma sürətinə malik olurlar. Daha sonra şəbəkə qurğuları. Şəbəkə qurğuları da belə şəbəkə qurğularının özləri isə həm giriş, həm çıxış qurğularına aiddir. Yəni belə deyək də, yəni şəbəkədən biz məlumatı ala da bilirik, ötürə də bilirik. Bu da bizə həm giriş, həm çıxış qurğusuna aid olduğunu göstərir. Şəbəkə qurğuları kompüterin digər cihazlar və internetlə əlaqə qurmasına imkan verir. Məsələn, müxtəlif növləri vardır ki, bunun da ətraflı videosu olacaq gələn bölümlərdə. Məsələn, modem özü internetə qoşulmaq üçün istifadə olunur. Hansı ki, modem telefon xəttləri və ya kabel xəttlərində məlumatları şəbəkə üçün uyğun olan siqnal formatına çevirir. Sonra routerlər var, yəni yönləndiricilər, hansı ki, şəbəkə cihazları arasında məlumat axını idarə edən və yönləndirən qurğudur. Yəni, həmçinin router özü də evdəki və ya ofisdəki bir neçə şəbəkə varsa, bu şəbəkələri birləşdirərək internet balansını təmin edir. Daha sonra switchlər, bu öz gördüyünüz bir switchdir. Switch özü isə bir şəbəkə üzərindəki cihazlar arasında məlumat mübadiləsini təmin edən qurğudur. Məsələn, switchin bu portuna bir hər hansı bir cihaz taxılıb, bu portuna da bir cihaz taxılıb. Məsələn, bu cihazdan məlumat bu cihaza göndərilməlidirsə, birbaşa məlumat gəlir bura switchdən, MAC adresi yadda saxlayıb deyə həmin cihazın MAC adresindən tapır, hansı portda olduğunu və həmin cihaza birbaşa göndərir. Yəni, ətraflı çox da danışmayayım bu arada, beyniniz qarışmasın, bunun da ətraflı videosu çəkəcəyəm. Sonra digər periferiya qurğularıdır ki, hansı ki, gamepaddir, joystickdir, məsələn, barkod skanerlərdir, hansı ki, marketlərdə istifadə olunan, sonra touchscreen toxunmatik ekranlardır. Bunlar da digər periferiya qurğularına aiddir. Yəni, bunlar da nəzəri keçin, çox da dərinə getməyə ehtiyac yoxdur. Sonra kompüterin işləmə prinsipini yenə deyirik, kompüterə 1 və 0-lar vasitəsilə işləyir. Yəni ki, belə deyək də, yəni bit və byte anlayışı bu, yəni kompüterlə ikilik say sistemindən istifadə edilir. İkilik say sistemi də nədir? Sadəcə 1 və 0-dan ibarətdir. Yəni 1 o deməkdir ki, yəni elektrik var və yaxud da məlumat var və yaxud da true. Yəni bir true, yəni o mənanı bildirir. 0 isə elektrik yoxdur, məlumat yoxdur və yaxud da false mənasını bildirir. Daha sonra yəni bit kompüterin anlaya biləcəyi ən kiçik məlumat miqdarıdır. Yəni bir ədəd 1 və ya 0-dan ibarət olur. Yəni bit odur, yəni nibble var. Nibble 4 ədəd bitin birləşməsini bildirir. Daha sonra byte isə 2 nibble və yaxud da ki 8 ədəd bitdən ibarətdir. Word isə 16 bit və yaxud da 4 nibble və yaxud da 2 byte-dan ibarətdir. Yəni belə izah edeyim ki, bunların hər biri 1 bitdir. Doğrudur. Bunların hər biri 1 bitdir. Bunlardan 4 ədəsinin birləşməsi 1 nibble adlanır. Gördüyünüz kimi, bunların hər bir 4 dənəsinin birləşməsi 1 nibble-dır. 2 nibble və yaxud da ki 8 ədəd bitin birləşməsi bizə 1 byte verir. Gördüyünüz kimi. Daha sonra 4 nibble və yaxud 2 byte və yaxud da ki 16 ədəd bitin birləşməsi bizə 1 word bildirir. Yəni bu qədər. Sonra onluq say sisteminə, ikilik say sisteminə keçməyə aid bəzi nümunələrə baxaq. Yəni burada yazıb, yəni sizə belə izah edeyim. Məsələn, 75 ədədi var bizdə onluq say sistemində. Bunu ikilik say sistemində keçirməliyik. 75 ədədini əvvəlcə 2-yə bölürük. 37 eləyirik, qalıqda 1 qalır.
Bu qaldı. 37-də də indi 2-yə bölürük. 18 eləyir, qalıqda 1 qaldı. 18-i 2-yə bölürük, 9 elədi, qalıqda 0. 9-u 2-yə bölürük, 4 elədi, qalıqda 1. 4-ü 2-yə bölürük, 2 qaldı, qalıqda 0. 2-ni 2-yə bölürük, 1, qalıqda 0. Bunu bu pilləvari şəkildə yazdıqdan sonra ən sondan başlayaraq sonuncu cavabının 1, daha sonra qalıqlar olaraq yazırıq 1, 0, 0, 1, 0, 1, 1. Gördüyünüz kimi 1, 0, 0, 1, 0, 1. Deməli 75 ədədini ikili say sisteminə çevirdikdə biz bunu alırıq. Yəni bu şəkildə. Daha sonra yəni bu da kompüterin həcm miqdarlarıdır. Bit, sonra nibble 4 bitdir, byte 8 bitdir, kilobayt 1024 baytdır, megabayt 1024 kilobaytdır, gigabayt 1024 megabaytdır, terabayt 1024 gigabayt, petabayt 1024 terabayt, exabayt 1024 petabayt, zettabayt 1024 exabayt, yottabayt isə 1024 zettabayta bərabərdir. Daha sonra ASCII, yəni American Standard Code for Information Interchange, hansı ki bu kodlaşdırma sistemidir. 1960-cı ildə Amerika Birləşmiş Ştatları tərəfindən yaradılıb. Məqsədi isə kompüterlərdə mətni, hərfləri, rəqəmləri və ya simvolları rəqəmsal kodlara çevirmək üçün istifadə olunurdu. ASCII kompüter texnologiyasının ilk dövrlərində standartlaşma üçün əsas rol oynayıb. Yəni ki, belə deyək də, o zamanlarda hər hansı bir, məsələn, bizim mətn informasiyasını kodlaşdırmaq üçün ASCII standartına istifadə olunurdu. ASCII standartında cəmi 128 ədəd simvol var idi. Yəni 0-dan 127-yə qədər. Hər bir simvol 7 bit ilə təmsil olunurdu. 1 byte 8 bitdir, amma belə deyək də, sonuncu bit boş qalırdı. Yəni nəzarət üçün istifadə olunurdu. Simvollar özləri 3 qrupa bölünür. Nəzarət simvolları, yəni 0-dan 31-ə qədər simvola içində. Hansı ki, bunlar enter, backspace, bell, space və s. kimi simvolları əhatə edirdi. Sonra çap edilə bilən simvollar, hansı ki, hərflər, rəqəmlər, simvollar, bunlar da 32-dən 126-cıya qədərdir. Və sonuncu olan 127-ci, yəni delete simvoludur. Bu da sil komandası idi. İstifadəsi sadə sistemlər və köhnə proqramlaşma dillərində geniş istifadə olunurdu bu ASCII standartı. Amma ancaq ingilis dilini dəstəkləyirdi, hansı ki, bizim məsələn ə hərfi, ş hərfi, ö və yaxud da ki, digər ərəb əlifbasında olan hərflər rus, çin, yapon, türk və ya digər dilləri dəstəkləmirdi. Bu səbəbdən də daha sonralar bunun genişlənmiş versiyaları yaradıldı. Yəni Extended ASCII, yəni ISO 8859, Windows 1252 və s. Yəni bunlar artıq 256 simvol idi. Yəni beləcə də bu bir simvol 8 bit tuturdu. 256 208 olduğuna görə. Daha sonra ASCII-nin əhəmiyyəti nə idi? ASCII-dən sonra Unicode çıxdı. Yəni Unicode barəsində indi danışacağam. Yəni həmçinin bu ASCII Unicode-un təməlini təşkil eləyirdi. Sadə cihazlar olsun, BIOS olsun, köhnə sistemlər hələ də ASCII-ni istifadə eləyir. Sonra UTF-8 özü də kodlaşdırması, özü də Unicode kodlaşdırma sistemidir. Bu da ilk 128 simvolu ASCII ilə eynidir. Yəni bu da ASCII-nin əhəmiyyətidir. Daha sonra Unicode dedim. Unicode Universal kodlaşdırma standartıdır. Hansı ki 1991-ci ildə hazırlanmağa başladı. Məqsədi isə bütün dillərdəki bütün simvolları eyni sistemdə tətbiq etmək idi. Unicode-un əsas hədəfi hər bir simvol hər yerdə dəyişməz olmalıdır. Bu da gördüyünüz həmin standartın cədvəlidir. Yəni ASCII-nin cədvəlidir. Hansı ki gördüyünüz, məsələn, M hərfinin, yəni onluq olaraq 77-ci, binari olaraq, yəni ikili kodda qarşılığı və 16-lıq kodda qarşılığı belədir. Yəni bu da yəni həmin standartın cədvəlidir. Daha sonra quruluş və ideya, Unicode kompüterdə dünyanın bütün dillərindəki hərfləri və simvolları eyni sistemdə yazmaq və oxumaq üçün yaradıldı. Sadə dildə desək, yəni məsələn, əgər sən sənətdə həm əlifba, həm də şkola, həm də Çin əlifbası və Yapon əlifbası ilə nəsə yazmaq istəyirsənsə, Unicode sənin üçün bunu mümkün edir. Daha sonra niyə lazım oldu? Əvvəllər, yəni ASCII dövründə sadəcə ingilis dilində olan simvollar var idi. Amma belə deyək də, dünya böyükdür. Azərbaycan dilində olan Ə, Ş, Ü hərfləri və ya rus dilində olan
yaxşı, yo hərfləri və ərəb dilində olan hərflər və yaxud emojilər ASCII-də yox idi. Yəni bu da çətinlik yaradırdı. Ona görə də Unicode yaradıldı və Unicode-da bunlar artıq bizim bunları mümkün qıldı. Unicode necə işləyir? Unicode deyir ki, dünyada nə qədər simvol varsa, hər birinə ayrıca kod nömrəsi verəcəyəm. Kodlarda kod point deyilir. Yəni hər bir simvolun özünün öz nömrəsi vardır. Məsələn, A simvolunun Unicode-da kodu belədir. Məsələn, Ə hərfinin Unicode-da kodu belədir və s. Sonra Unicode-un formatları. Unicode simvollarının faildə saxlamaq üçün 3 əsas formatı vardır. Hansı ki, UTF-8, UTF-16, UTF-32. UTF-8-in xüsusiyyəti ən çox istifadə ediləndir və az yer tutmasıdır. Sonra UTF-16 Windows-da çox istifadə olunur. 32 də daha çox yer tutur, amma sadədir. UTF-8 həm yerə qənaət edir, həm də ASCII ilə uyğun gəlir. Ona görə də veb-saytlar, proqramlar, telefonlar daha çox UTF-8-də istifadə olunur. Yəni, əgər HTML-dən istifadə etmişsinizsə, orada görməmiş olmazsınız. UTF-8 standartına istifadə olunma və s. Sonra Unicode harada istifadə olunur? Sonra telefon mesajlarında, yəni emoji falan göndərir, onlar daxil olmaqla, veb saytları mətnlərində, proqramlaşdırmada, Microsoft Word, PDF və s. sənədlərdə, e-maillərdə istifadə olunur. Unicode-un üstünlükləri də, yəni bayaq dediyim kimi, bütün dilləri dəstəkləyir, emoji və simvolları göstərir, eyni sənəddə bir neçə dil yazmaq olur, dünyada standart kimi qəbul edilib, hər simvol eyni kodda göstərilir, yəni qarşılıq olmur. Yəni belə. Helpdesk dərsimizin 2-ci bölümü də belə idi. Nəsə sualınız olarsa şərhlər bölməsində bildirərsiniz. Gələn bölümdə görüşənədək. Sağ olun, salamat qalın.